Bu milli rəqslərimiz, milli libaslarımız bir başqa gözəldir və bu gözəl geyimlər gözəl xanımlarımızın üzərində olanda isə bir başqa gözəl olur. Bunu etiraf edək. Nigar xanımı salamlayaq. Əziz dostlar, Nigar Hüseynova, Müslüm Maqamayev adına Dövlət Mahnı və Rəqs Ansamblının solisti, rəqqasiyamız. Nigar xanım, xoş gəlmişsiniz. Sabahınız xeyir olsun. Sabahınız xeyir olsun, Azərbaycan. Bayramınız mübarək, təbrik edirik sizi. Sizlə bahəm, çox sağ olun. Ve bu güzel reaksiyaya göre xüsusi teşekkür ederiz size. Teşekkür ederim. Ürəyimiz, könlümüz açıldı sayenizde. Elbette ki bu reaksiyaları yalnız Noruz bayramında değil. Demek olar ki, il boyunca ölkə hüdudlarından kənarda bir çox tədbirlərdə təqdim edirsiniz. Ama biz bu bayram günlerinde milli reaksiyaları görəndə ürəyimizi oxşayır, zövqümüzü oxşayır. Ona göre de teşekkür ederiz size. Elə bir sənətdir ki, həqiqətən də buna sevgi lazımdır. Ola bilər ki, başka bir işin öhdəsindən gələsən texnik olarak da o öz yerində. Ama burada sevgi olmadığı ilk gündə elə bu sənətlə gərək vidalaşasan, sağollaşasan. Gərək ürəyi verəsən sənətə. Bu sənətdə, məsələn, bizim, necə deyim sizə, nastroyeni de ola bilmir. O əhval ruhiyyə olmaya da bilər. Amma biz səhnəyə çıxanda hər şeyi unuduruq. Çünki biz bunu o qədər yaşayırıq, yəni çox sevirik sənətimizi, ona görə də biz bunu yaşadırıq. Yəni cəmaatı da göstəririk ki, yəni biz gözəl rəqsimizi
nümayiş etdi. Üzünüzdə elə bir xoş gülüş olur ki, insan baxdıqca baxmaq istəyir. İstəyir ki, o rəqs bitməsin, davam eləsin və gözəl də alınır bunların hamısı. Neçə ildir artıq Nigar xanım bu işlə məşğulsunuz? 22 il. Maşallah sizə. 22 il. İndi hazırda işlədiyiniz layihələr, yeniliklər, tamaşaçılarla bölüşmək istədikləriniz bu bayram günündə? Yeniliklərimiz inşallah Özbəkistana gedirik. Səfərimiz var. Səfərimiz var, 23-ü. Artıq 2 gündən sonra. Bəli, bəli. 23-ü gedib 28-i qayıdırıq. İnşallah onun üzərində işləyirik. Allah qoysa, gedək sağ salamat gəlir. Sədəcə yaradıcı bir səfərdir. Bəli, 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 yaradıcıdır. Özbəkistana, inşallah, Türkmenistanı çox üzr istəyirəm. Türkmenistana gedəcəyik, inşallah. Orada Azərbaycanı təbrik edəcəyik. Ölkəmizi təmsil edəcəksiniz. Belə sizin səfərləriniz əslində tez-tez olur və ilk səfər deyil. Belə səfərlər zamanı xarici ölkənin vətəndaşları sizi o milli geyimdə görəndə, o gözəl rəqsləri görəndə, hərəkətləri görəndə yaxınlaşıb nə deyirlər, nə soruşurlar sizdə? Yəqin ki, suallar çox olur. Suallar çox olur deyəndə ki, əslində bizlə çox sevirlər şəkil çəkmək. Çünki bizim libasımız, üzümüz, gülüşümüz, yəni onlara çox xoş gəlir. Ona görə də hər zaman gəlirlər bizlə şəkil çəkməyə. Hər zamanki sözləri olur, beautiful. Where we from? Azərbaycan, əlbəttə ki, deyirik. Və çox gözəlsiz, sizinlə şəkil çəkmək olar, rəsim çəkmək olarmı? Deyirik ki, bəli, buyurun. Böyük bir təbliğatdır da əslində. Libasınızla, özü rəqsdən əvvəl elə görüntü ilə Azərbaycan mədəniyyətini, musiqisini, rəqsini təmsil təbliğ eləmiş olursunuz. Biz bugün bayram gününü yaşayırıq. Bayram səhəridir, gözəl bir səhərdir. Sizi də bir daha təbrik edirik. Nədir belə yadda qalan bir xatirəniz? Bayaqdan bəri biz öz xatirələrimizdən danışırıq bayramdan bağlı. Yadda qalan xatirələr. Əslində, bahar gələndə çox sevinirəm. Bizdə hər zaman uşaqlıqda papaq atardıq, həmişə yığışardıq bir məhlədə ki, gedək papaq ataq. Sonra da o papağı atandan sonra otururduq qəşəng uşaqlardan. Həyətə tonqalımızı yandırırdı, xonçamızı açırdıq, qəşəng-qəşəng yiyirdik. Dadlı neymətlərdən. Dadlı neymətlərimizdə, şəkərbaramızdan, paxlamamızdan, qoğalımızdan. Və beləncə uşaqlığımızı keçirmişdik. Düzdür, indi təəssüflər olsun, o qədər də belə bir şey yoxdur. Yəni, uşaqları çox bir həyətə qoymurlar da. İndiki zamanə bir az çətin olub. Yəni, o zamanələr çox gözəl olub. Yəni, yaşamışıq adama çox xoş olub. Ümumiyyətlə, kim hansı dövrü yaşayırsa, o dövrün dadından, duzundan danışır. İndiki yeni yetmələr də, gənclik yaşını yaşayan şəxslər də deyir ki, bizim dövrümüz daha maraqlıdır. İndi təbii ki, bu normal bir prosesdir, hər şey öz yerində. Və gənclərin təqdimatında, yeni yetmələrin təqdimatında biz milli rəqslərimizi görürük, amma təhrif olunmuş milli rəqsləri görürük. Hazırda siz elə sözdünüz, elə gözəl rəqslərdiniz, hərəkətlər, elementlər, hamısı öz yerində. Onlar bizim mədəniyyətimizdir. Amma əfsuslar olsun ki, bəzən görür ki, xanımlarımız, gözəl xanımlarımız özlə, dəyərli xanımlarımız müəyyən təhrif olunmuş hərəkətlər, elementləri göstərirlər. Məsələn, toyda indi şənliklərimiz olanda oğlan rəqslərimizi oynayırlar. Yəni, kişi rəqsi oynayırlar. Ona görə də xanıma yaraşan bir hərəkət bir şey deyil. Yəni, xanım incəliyini oynayır. Düzdür, bizim də yallı rəqsimiz var, biz də rəqsimizi oynayırıq. Yallı öz yerində. Amma o ki, toyda gəlirlər xanımlar, oynayırlar, özümüz bilirsiniz. Yəni, heç gözəl də görsənmir, heç... Görəndə müdaxilə edirsiniz, fikrinizi bildirirsiniz. Hər zaman edirəm, hər zaman. Bax, bu çox vacibdir. Hər zaman, bizim cavanlarımız da gələndə filarmoniya. Gələndə xanımlara deyirəm ki, toyda getdim, əlvi qaldırdın, xanım kimi oyna. Yəni, vacib deyil. Takıda çıxıda, rakıda çıxıda oynayırsın. Bu bizə lazım deyil. Bəli, yəni bu bizə yaraşmır zaten. Ona görə də mən də hər zaman, ümumiyyətcə rəqs paltarında olmasam da, qonaq kimi də getsəm, mən heç vaxt da ayaqlarımla başlayıb hərəkət, kişi hərəkəti eləmərəm. Sadəcə süzürəm, gözəl. Qaysələrin toy el məclislərində elə o sadə paltarda oynandı. O da gün sevirsən ki, fərq var və bu rəqsi bilən adamda necə də gözəl görünür. Təki bütün xanımlarımız bax belə incəliklə. Bir de indi, Abbas ağa, yəqin sən də fikir vermişsən, bu da çox yaralı yerimdir. Uşaqlara o rəqsləri öyrədirlər, kişi kimi oyun. Bəli, bu da çox kobud və çox pis görsənir. Bəli, hər zaman da söyləyirəm. Müəllimlər də ümumiyyətcə, indiki zamanda biz sizin öz fəaliyyət bir az çox alıb. Həddindən artıq öz fəaliyyət. Özü də sosial şəbəkələrdə buna çox imkan yaradır. Özünüz bilirsiniz. Yəni, ondan hər zaman biz şikayətçiyik. Yəni, hər zaman deyirik ki, uşaqlara belə bir şey örgətməyə. Özü balaca qızlara və bir şey ümumiyyətçədə. Yəni, örgətməyin. Çünki bizim milliliyimiz, əlli hərəkətimiz, Azərbaycan xodumuz, onlar hər şey, onlar hər bir detalları önəmli bir şey. Xanım xatınlığı var da, Azərbaycan qadınlığı. Xanım xatınlığı, bəli, bəli.
heç cür tələbələriniz var, Nigar xanım? Tələbələrim var. Hə, yəni niyə? Çünki sizin kimi o peşəkarlığı gerek kiməsə daşılayasınız ki, sizdən sonra bəli, onlar da təbliğ eləsinlər bunu. Bəli, çoxdur tələbələriniz. Tələbələrimiz necədir? Yəni məndə 11-ci siniflər olur və bəy gəlinlərim var. Yəni uşaqları götürmürəm nəyə görə vaxt cəhətindən çatdırmaq mümkündür. Bəli, kariyeramla uyğun, yəni tam çatdıra bilmirəm də vaxt. Fiziki olaraq da çatdırmaq olmur. Yəni o yüzden de ki, inşallah indi sezonumuz da gəlir. 11-lərimiz bitirir. Bütün məktəblər demək olar ki, yəni o milli rəqsin incəliyini onlara da aşılayacaqsınız. Bu elə bir sənət növüdür ki, insandan hər zaman enerji istəyir, insandan əhval-ruhi istəyir və elə bizim sənət nümayəndələri var ki, yaşının neçə olmasından asılı olmayaraq səhnədə rəqs eləməyi bacarırlar. Sizin gələcək planınız nədir? Elə bu sənəti daim təbliğ etmə missiyasını özləri götürmüsünüz? İnşallah ki, yəqin ki belə olar. Çünki mən 22 ildir işləyirəm, yəni bu sahədəyəm. İnşallah ki, yəqin ki bir böyük bir yer istəyirəm, arzum var, götürüm. Orada həm uşaqlar, həm gimnastika, həm yəni krujoçuk eləyim, Allah qoysa. Arzunuza çatarsınız. Çox sağ olun. Dərniyi açım. Həm uşaqlar, həm orta yaşlar, həm böyüklər. Yəni orada da siz uğurlar arzuluyor. Nigar xanım dedi ki, uşaq olanda papaq atardıq və oradan çıxan o neymətləri dadardıq. Dadardı. İndi də belə eləyirsiniz. Yəni papaq atmağa demirəm. O neymətlərdən doyunca dada bilirsiniz. Çünki həmişə də formada qalmalısınız. Dadıram, dadıram. Çünki o ildə bir dəfə olur. Ona görə də özümüzə icazə verirsiniz. Kifayət qədər dada bilər. Aynur, onlar çox hərəkət edirlər. Sən, mən çox hərəkət eləmirik. Ona görə biz onun dadına çox baxalım. Biz hər gün saat 10-dan 2-yə kimi, hər gün saat 10-dan demək olar ki 5-ə kimi, 6-ə kimi işləyirik. İş başındasınız. Bütün günü enerjiyamız, yəni bitmək üzərə yoxdur. Yəni bitmək yoxdur. Ona görə əksinə siz o dadlı nemətlərdən bəli, o yüzden de bizə rahatçılıqla yemək olar. Siz fikirləşin, hə? Biz də rəqsə yazılaq. Buyurun, gəlin, xoş gəlin. Təşəkkür edirik sizə. Uğurlar arzulayır. Hər zaman bax belə səhnədə işıq saçarsanız, gözəl milli rəqslərimizi təbliğ edəsiniz. Çox sağ olun. Var olun, Allah razı olsun. Əziz dostlar, Nigar xanım Hüseynova bizim qonağımız idi. Müslüm Maqamayev adına Dövlət Mahnı və Rəqs Ansamblının solisti bizim əziz rəqqasiyamız, gözəl xanım, xatın xanımımız. Təşəkkür edirik. Həm rəqs üçün, həm fikirləriniz üçün. Çox sağ olun. Uğurlar sizə. Yenidən görüşmək ümidi ilə elə bu rəngarəng bayram abu havalı efirimiz də davam edir.